Aparıcı pərvanə Tahir qızı şəxsi həyatı ilə bağlı açıqlama verib. O, Elgizlə izlə verilişində atasının onun təhsil almasına icazə vermədiyini etiraf edib. Mən bunu efirdə ilk dəfə açıqlayacağım. Atam məni məktəbə getməyə qoymurdu ki, qız uşağı məktəbə getməz, oxuya bilməz. Mən o qədər stres keçirib həyəcanlı olurdum ki, bazar gündə qaçıb məktəbə gedirdim. Deyirdilər, bugün məktəb yoxdur. Maddi imkanımız olmadığından hazırlığa da gedə bilməmişim.